Fransanın müdafiə naziri Sebastian Lecornu tarixdə ilk dəfə olaraq Ermənistana səfər edib. İrəvanda təntənəli mərasimlə qarşılanan nazir artıq erməni həmkarı ilə də görüşüb. Lecornu Ermənistana əliboş gəlməyib, o özü ilə Fransanın Ground Master radarları və gecə görmə cihazları da gətirib. Bu arada Ermənistanın başnaziri Nikol Paşinyan ölkəsinin Rusiyanın hakim olduğu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında iştirakını dondurduğunu açıqlayıb. İrəvanın bu addımları təsadüfü deyil, aydın məsələdir ki, Fransa Ermənistanı yeni müharibəyə hazırlayır. Azərbaycan da boş oturmayıb, özünün hərbi potensialını durmadan artırır. Prezident İlham Əliyevin ordu quruculuğu prosesinə həssaslıqla yanaşması və hər çıxışında bunu ifadə etməsi göstərilən diqqətin bariz nümunəsidir. Ermənistandan fərqli olaraq, biz bu işi hər hansı bir düşmənçilik ədavət üzərindən qurmuruq, lakin qarşı tərəf silahlanma tendensiyasına ənənəvi prinsiplər Türk-Azərbaycan düşmənçiliyi üzərindən həyata keçirir və öz cəmiyyətinə bu cür təqdim edir. Studiyamızın qonağı hərbi ekspert Ədalət Verdiyevlə son tendensiyaları müzakirə edəcək. Xoş gördük sizə, Ədalət müəllim. Xoş gördük, Xatirə xanım. Ədalət müəllim, xəbər verdiyimiz kimi artıq Fransanın müdafiə naziri Ermənistandadır və Ermənistanın müdafiə naziri ilə görüş keçirib. Bu, Fransa tarixində bir ilkdir. Yəni, ilk dəfə Fransanın müdafiə naziri Ermənistana gəlir. Yəqin ki, bu təsadüfü deyil və eyni zamanda qeyd etdiyim kimi əliboş da gəlməyib, özü ilə Fransa istehsalı olan bir sıra silahlar gətirib, bu gecə görmə cihazları da, Ground Master radarları da. Ümumiyyətlə, bax, bu silahlar, gətirilən bu silahlar, bundan əvvəl də göndərilən, Fransadan Ermənistana göndərilən silahlar Ermənistanın hərbi arsenalına nə kimi töhfə verə bilər? Bildiyimiz kimi, bu silahların Ermənistana verilməsi ilə bağlı xəbərlər hələ keçən ilin oktyabr ayından məlum idi. Ümumiyyətlə, Ermənistanda belə bir ənənə yaranıb ki, gələn, məsələn, silahın miqyası cəmsi 3 ədəd Grandmaster 200 modelidir. Xatırladıram ki, bu Grandmaster'in 400 modeli də var. O, daha son versiyadır və 200-dən imkanları bir qədər daha genişdir. Orta yüksəklikdə hava hədəflərini aşkarlamaq və izləmək üçün nəzərdə tutulur. Lakin gördüyünüz kimi, o aşağı bir sürətlə hərəkət edir. Sürəti artırdıqca isə aşkarlama məsafəsi aşağı düşür. İkinci bir tərəfdən bu radarların sayı cəmsi 3 ədəddir. Azərbaycan və Ermənistan arasında mövcud olan 1007 kilometrlik şərti dövlət sərhəddinə 3 ədəd belə radarın yerləşdirilməsi Ermənistan üçün belə deyək, təhlükələri, təhdidləri görməyə imkan verər, amma onlara qarşı mübarizə imkanı yaratmaz. Yəni, bu silahlar sırf müşahidə üçündür. Müşahidə etmək isə məğlubiyyəti və yaxud da onun nəticələrini aradan qaldırmağa imkan vermir. Digər tərəfdən isə biz məlumdur ki, eyni radar sistemləri daha əvvəldə Ermənistanda mövcud olub və onların sayı 3 deyil, 100-ə yaxın olub və biz müharibənin ilk günündə həmin o hava hücumundan müdafiə sistemlərinin 60%-ni müharibənin ilk günündə sıradan çıxardıq. Və onların imkanları heç də Fransız silahlarının hava hücumundan müdafiə kompleksinin belə deyə, imkanlarından zəif deyildi. Və o zaman Ermənistanın mövqeyləri də daha üstün bir ərazidə yerləşirdi, biz aşağıdaydıq. Radarın ərazini görməsi üçün ilk növbədə ən zəruri bir element onun bir yüksəklikdə yerləşdirilməsidir. Misal üçün deyim, baxın, Ruslar Hind okeanını görmək üçün Qəbələ RLS dağın üzərində yerləşdirmişlər. Hər birimiz onu görürük. Yəni, hava hücumundan müdafiə sistemini aparıb dəriyə və yaxud da aşağı yüksəkliyə yerləşdirərsənsə, onun imkanları məhdudlaşar. Yəni, görmə məsafəsi dağla məhdudlaşar. Yəni, dağın arxasından çıxan bir hava hücum vasitəsinə qarşı Ground Master'in reaksiya vermək və yaxud da görmək üçün reaksiya belə deyək, görmək və atəş üçün komanda vermək üçün zaman çox məhdud olur. Ona görə də düşünmürəm ki, Ermənistanın indiki mövqeyləri hansı vəziyyətdə olduğunu bilirik. Ermənistanın 300-ə yaxın yaşayış məntəqəsi əskərimizin gözü qabağında və bəziləri isə ümumiyyətlə ayağımız altındadır. Ora Ground Master deyil, hansı masteri gətirsəniz belə yenə də Ermənistanı düşdüyü bu bərbad durumdan ixlas edə bilməz. İkincisi, Mistral daşınan zenit raket kompleksləri, hansı ki, Çindən atılır, qısa deyicə, İqla, Strela kimi, Verba kimi onların modelləri vardı və onlardan Ermənistan müharibə vaxtı kifayət qədər geniş istifadə edirdi. Lakin bu Ermənistanı məğlubiyyətdən qurtardı mı? Xeyr.
Durbinlərə gəldikdə isə zaten o durbinlər Ermənistanda var idi. İndi ola bilsin ki, versiya, model olaraq başqa birileri gəlib, hələlik modellər açıqlanmır. Amma bildiyimiz qədəriylə onlar termal tiplidir. Yəni, gecə və gündüz rejimlərində fəaliyyət göstərə bilir. Ərazidə müşahidə olunan ərazini və yaxud da obyekti yaxınlaşdırır və gecə isə müəyyən, tutaq ki, təxmini deyirəm, 500 metrə qədər məsafədə obyektin hərəkətini görmək və ya izləmək mümkündür. Bir sualım var, 500 metr görəcək bir durbin kilometrlərlə və yaxud da 2 kilometr atəş məsafəsinə malik Azərbaycan snayperini 500 metrdən görməyəcək ki, onun zaten antimaterial imkanları var. O heç düşmənə 1 kilometr yarım, 2 kilometrdən atəş açır. Yəni, bu silahların verilməsində məqsəd hərbi məqsəd deyil. 3 radarla Ermənistanın darmadağın olmuş vəziyyəti bərpa olunmaz. Mənəvi psixoloji sarsıntılara məruz qalan 11 mini Ermənistandan, 10 mini də Qarabağdan fərarili etmiş erməni ordusu 3 radarla nə olacaq ki? Bu, bir mənalı olaraq siyasi bir qərardır. Bu qərar Azərbaycan ilə bərabər eyni vaxtda KTMT-nin ərazidən çıxarılmasına yönəli addımdır. Baxın, Fransa bu silahları o qədər vaxtda vermədi ki Ermənistana, Ermənistan KTMT-dən çıxma bəyanatını səsləndirdi. Təsadüfdürmü? Xeyr, qətiyyən. Ona görə də burada Fransa eyni zamanda həm Rusiya qarşı, Rusiyanı Qafqazdan uzaqlaşdırmaq, həm də Ermənistanın növbəti müharibəyə, növbəti toqquşmalara hazırlamaq məqsədi ilə atılmış siyasi hərbi addım kimi dəyərləndirməliyik. Ədalət müəllim, bu zaman kəsində Azərbaycan da boş oturmuyub. Yəni, silahlanma istiqamətində müxtəlif addımlar atıb. Məsələn, Akınçı pilotsuz uçuş aparatlarının silahlanmaya qəbul edilməsi. Ardınca, Serbiyadan Nora B-52 artilleriya sisteminin alınması. Buna paralel olaraq Pakistan-Çin ortaq istehsalı olan GF-17 Blok 3 döyüş təyyarələrinin alınması, silahlanmada olan Su-25 təyyarələrinin qardaş Türkiyədə modifikasiya olunması və ona Laçın versiyasına. Bəli, ağıllı bombalar atmaq qabiliyyətinin qazandırılması, sonra bir neçə il öncə Prezident İlham Əliyevin İtaliya səfəri çərçivəsində Leonardo şirkətinin istehsalı olan M-346 təlim döyüş təyyarələrinin alınması barədə müqavilənin imzalanması və s. Ümumiyyətlə, bax, Azərbaycanın bu, belə deyək, hərbi potensialının artırılması istiqamətində atılmış addımlar Azərbaycanın Global Firepower kimi nüfuzlu hərbi araşdırmalar mərkəzinin araşdırmalarında mövqeyini durmadan artırır. Bax, Azərbaycanın atdığı bu addımlar barədə siz nə deyə bilərsiniz? Adını çəkdiyiniz hər bir silah sistemi barədə mən bəzən 5-6-7 səhifəlik geniş analitik yazılar yazmışam hər bir haqqında. Və onların da nə zamansa Azərbaycan silahlanmasına zərurət olduğunu da qeyd etmişəm. Başlayaq Akınçıdan. Akıncı heyl tiplidir. Dünyanın 4 ölkəsi tərəfindən istifadə olunur. 6 tona qədər kütləyə malik Akıncı puası yüksək hündürlükdə uzun müddət fəaliyyət göstərməklə bərabər həm qanadlı raketləri, həm ballistik raketləri, həm idarə olunan tank əleyhinə raketləri ata bilir. Digər tərəfdən isə Akıncılar son ballistik raketi ilə təmin olunub ki, onların da atəş məsafəsi 250 kilometrdir. Baxın, Ermənistana verilən bu radarlar 250 kilometri görmür. Maksimum 100 kilometri görər ya görməz. O yazılanlara çox da inanmayaq. Biz onların verildiyi ölkələri tanıyırıq, döyüşlərdə də heç bir şeyə təsiri olmayıb. Yəni, parlaq səhifəsi olmayan bir silahdır. İndi o Akıncı 250 kilometrdən buraxacağı somu, o tutaq ki, verilən MG Grandmaster GM200 radarı nə ilə müdafiə edəcək ki? Üstəgəl, yüksəklik fərqində daha əvvəl dedim. İkinci, Akıncı özü qırıcı aviasiyasının müəyyən imkanlarına malikdir. Yəni, biri var su yer hədəflərinə qarşı işləyir, biri də var MiG, tutaq ki, hava hədəfləri ilə döyüş aparır. Akıncı hava hədəfi ilə döyüş apara bilir və qırıcılarla tandemdə havada qarşılıqlı əlaqədə fəaliyyət göstərə bilir. Bir də ki, Akıncının özü buraxdığı raketləri bayraqdar aparıb hədəfə otuzdura bilir. Baxın, insan iştirakı olmadan, insan həyatı, pilot riski olmadan biz Akıncı ilə bayraqdarın və yaxud da Su-25 ilə bayraqdarın, F-16 ilə bayraqdarın qarşılıqlı əlaqəsini artıq döyüş əməliyyatlarında tətbiq etmişik.
yəni Türkiyə bunu artıq tətbiq edib. Biz də isə Su-25-dən buraxılan raketləri TB2 ilə hədəfləri otuzdurmuşuq. Yəni bu lazer işarələməsi. Niyə görə? Çünki tutaq ki, Su-25-də insan var, onun həyatı ilə risk eləmirik, düşmənin məhv etmə zonasına yaxınlaşaraq raketi buraxırıq, təyyarə geri qayıdır, pilotsuz vasitəsilə gedir, hədəfi göstərir, raket hara uçacaq. Və hədəf hazırdır. Baxın, tək TB2 ilə, TB2 taktiki puadı, bu strateji sinifi aiddir, akıncılar. Onunla belə biz 1 milyard manatlıq düşmənin zirehli vasitələrini sıradan çıxarmışıq, müharibə vaxtı. İndi bayraqların elə TB2-nin belə deyək, böyük qardaşının Azərbaycana verildiyini gördük. Biz söz demirik, adətən alırıq, ortaya qoyuruq, göstəririk. Keçdik. Nora B-52 artilleriya sistemləri. Bəli, bu Serbiya istehsalıdır. 42 kilometr atəş məsafəsinə malikdir. Serbiya prezidentinin, cənab prezidentin seçilmə günü verdiyi açıqlamaya görə onların Azərbaycana veriləcək sayı 48 ədəddir. Baxın, 3 ədəd deyil, 2 ədəd deyil, 48 ədəd. O, lülə uzunluğunda görürük, bu uzunluq kalibrlə ifadə olunur. 52 kalibrdadır onun uzunluğu. Yəni, atəş məsafəsi lülə uzunladıqca atəş məsafəsinin də uzun olduğu anlamına gəlir. Kifayət qədər ciddi bir sistemdir. Bir çox Avropa, NATO ölkələri bunun aktiv istifadəçisidir. Hesab edirəm ki, idarə olunma məsələləri burada çox vacibdir. Zaten Ermənistanın, belə deyək, Şərqi Zəngəzur dağlarından baxanda eyni elə 48-50 kilometr qalıb. Yəni, Ağrıdağa qədər elə bu bəs eləyər. Akıncı 250 kilometri demirəm. Digər bir məsələ, Noralardan başqa Azərbaycan... Pakistan-Çin ortaq istehsalı olan GF-17 bu məsələ Azərbaycanda çoxdan müzakirə olunurdu. Pakistan-Türkiyə Azərbaycan birliyinə qarşı Hindistan və Fransa birləşib, belə deyək, cicibacılıq eləyib Ermənistana elçi düşüblər. Yəni, silah verəcəksən də biz deyəni edəcəksən bir prizmasından çıxış edirlər. Biz bu M346 təyyarələri Leonardo şirkətində, həmin şirkətin rəhbəri Bakıya gəlmişdi ADEX sərgisində. Mən ona şəxsən görüşmüşəm, ondan uzun bir söhbətimiz olub və s. Bir səma Ferrarisi düşünün. Yəni, öz sinifində kifayət qədər yüksək bir sürətə malikdir. Bu bizim daha çox Su-25 ilə MiG-25 arasında imkanları yeniləyəcək. Təbii ki, yeni olduğuna görə onun imkanları da daha genişdir. Biz onun hətta sınaqlarını gətirib Azərbaycanda keçirtmişdik. Bu çox da geniş işıqlandırılmadı. Ola bilsin, o zaman zamanı deyildi bunun deməyin. Amma indi artıq bu barədə danışmağa dəyər. Ümumiyyətlə, İtaliya ilə Azərbaycan arasında münasibətlər digər sahələrdə olduğu kimi, hərbi texniki sahədə də çox yaxın bir əməkdaşlığımız var. Düşünürəm ki, bu da pilotlu aviasiyamızın yenilənməsinə, Türkiyənin 5-ci nəsil KAN kütləvi istehsala girənə qədər aralıq bir mövqeydə Azərbaycanın potensialını yenə də üstün bir səviyyədə. Yəni, biz yalnız artıq regionda güc olaraq deyil, orta bir güc istiqamətində addımlarımızı atırıq. Bundan başqa bizim bir də ən önəmli və ən bahalı bir müqaviləmiz Pakistanla imzalandığına dair artıq məlumatlar var. Azərbaycanın Pakistandakı hərbi ataşəsi də bu məlumatları, belə deyək, qismən, yəni müqavilənin dəyəri, sayı və s. olmadan təsdiqləyib ki, bəli, Azərbaycan maraqlanır. Ümumiyyətlə, Pakistanla Azərbaycan arasında əlaqələr kifayət qədər inkişaf edib və Pakistanın daim Azərbaycana mənəvi siyasi dəstəyini də vurgulamaq yerinə düşər. Bu GF blok 3, yəni 3-cü və sonuncu blokdur. 4+ nəslə aiddir, amma elektron-optik sistemləri, bort radio-elektron avadanlıqları, radiolokasiya stansiyaları, həm AFAR, həm də sintetik SAR tipli stansiyaları ümumilikdə bu vasitəni 5-ci nəsilə yaxınlaşdırır imkanları baxımından. Bunun hələ 1-ci versiyası, yəni blok 1 versiyası Hindistanın MiG təyyarəsinə qarşı hava döyüşündə
həmin Hindistan təyyarəsini məhv etmişdi. Baxın, mən birinci versiyadan danışıram. Birdən sonra iki çıxdı, ikidən sonra üç çıxdı. Biz də daim düşünürdük ki, Azərbaycan axı bu danışıqları aparır, üstə gəl, biz Pakistandan daha əvvəl aviasiya vasitələri almışıq və onlardan istifadə edirik. Super müşşaq təyyarələri Azərbaycanın istifadəsində bugün aktiv fazadadır. Yəni, bizim pilotlarımız hazırlığını həm də super müşşaq təyyarələrində keçirlər. Amma bloku GF-17 Thunder adlandırılır, ildırım. Onun alınmasında müəyyən bir qədər ləngimələr oldu və bu barədə mənə də çox suallar oldu. Axı, mən yazılarımda deyirdim, bunun alınması gözlənilənidir. Bizim park, biz müharibə, iki müharibədə iştirak eləmiş təyyarələrimiz var. Aprel döyüşlərində iştirak edib, intensiv istifadə olunub, resursları azalıb, bu təbiidir. Üstəgəl, heç müharibəyə girməsə belə, hər bir vasitənin bəlli bir ömrü var, avtomobildə olduğu kimi, digər avadanlıqda olduğu kimi. Bunları da biz dəyişməliyik. Halbuki biz suları, məsələn, İsrail və Türkiyə vasitəsilə modernləşdirib, müharibədə idarə olunan raketlər atırdıq. Bunu heç Rusiya eləyə bilməyib. Akıncının özünə də bənzər bir şey nə Rusiyada, nə İranda yoxdur. Səma Ferrarisinə yaxın gələcək bir şey İranda yoxdur. Bunun alınmasında səbəb sadəcə demək ki, Azərbaycan dövləti ən üstün sonuncu modelin kütləvi istehsalını gözləyirdi ki, 1-2 deyil, ən üstün imkanlara malik 3-cü bloku əldə eləyək və bu da tamamilə məqsəd uyğundur. Azərbaycanın zaten davranışları daim bunda olub. Dünyanın harda yaxşı nəyi var isə, Azərbaycan ordusu üçün, Azərbaycan əskəri üçün, təhlükəsizlik üçün. Hər bir şeydə biz qənaət edirik, ola bilir, mümkündür. Amma təhlükəsizlik, ordunun təminatı, təhsilatına qənaət olmaz. 36 milyarddan 6.2 milyardın tək orduya ayırmışıq. Bu özü artıq çox şeydən xəbər verir. Bilirsinizmə, ordunun təbii ki, mənəvi psixoloji vəziyyəti, ruh yüksəkliyi çox vacibdir. Amma ordunun silahlanması da vacibdir ki, nəticələri qısa müddətdə əldə edək. İsrail kimi güclü bir dövlət bizim o antiterror tədbirlərində bir günə azad etdiyimiz ərazilərdən 10 dəfə kiçik ərazini 4 aya yaxındır ki, bitirə bilmir. Həm də nə qədər mülki əhali etkiləri var. Bu nailiyyətlərimiz nəyindən əldə olunur? Türk ordu modelinə keçid, ordularımızın uyğunlaşdırılması, yeni komando hissələrinin yaradılması, ordunun təminatında, təchizatında müasir və zəruri olanların alınması. Ordu üçün, məsələn, Ermənistan bir kaşa sistemindədir. Tutaq ki, o Grandmaster-i aldı. Onu necə uyğunlaşdıracaq Rus sistemi ilə? Axı, Ermənistanda bugün hava hücumundan müdafiə sistemi ümumiyyətlə Rusiyanın belə deyək, sistemlərindən və onun nəzarətindədir. Hələ burada bir konfliktlər çıxacaq və s. soran söhbətdir. Hər bir halda biz bundan sonra da ordumuzun imkanlarını genişləndirmək, Türk ordunun modelinə uyğun olaraq Türkiyədə istehsal olunan məhsulların Azərbaycanda yerli istehsalını həyata keçirməklə həm özümüzü, həm müttəfiqlərimizi, həm dostlarımızı xarici silah asıllığından azad etmək istəyirik. Çünki dünyada bir silah sursat qıtlığı yaşanır bu müharibələr səbəbindəndir. Belə bir anda yerli birgə müəssisələrin açılmasını gözləyirik və hətta bəzi müəssisələrinin ilk məhsullarını böyük ehtimalla ADEX 2024-də biz görəcəyik. Təşəkkür edirəm, Ədalət müəllim. Qeyd edək ki, qonağım hərbi ekspert Ədalət Verdiyev idi. Biz Fransanın Cənubi Qafqazda qeyri-konstruktiv addımlarından, Ermənistanın müharibəyə hazırlamasından və Azərbaycan ordusunun da öz arsenalını daha da gücləndirməsindən danışırdıq. Görüşənədək.